Paytaxtda bıçaqlanma hadisəsi baş verib. Qanlıola Yasamal rayonunda qeyd alınıb. Birinci Alatava adlanan ərazidə yaşayan 28 yaşlı Qaraxan Acalov bıçaq xəsarəti ilə xəstəxanaya çatdırılıb. Ayağından bıçaqlanan yaralıya tibbi yardım göstərilib və müalicəsini davam etdirmək üçün palataya yerləşdirilib. Qaraxan Acalov polisə bıçaqla ehtiyatsız davrandığı üçün xəsarət aldığını bildirib, lakin yaxınlarının izahatları alınan zaman zərər çəkənin yalan ifadə verdiyi məlum olub. Araşdırmalar zamanı Qaraxan Acalovun qardaşı tərəfindən bıçaqlandığı müəyyən edilib, faktla əlaqədar cinayət işi başlanılıb, araşdırmalar isə davam etdirilir.